düktürü göy üzü, səmada uçan gölqartalı, ürkək baxlı şirvan gözəlləri, ceyranlar. Bir də ucu bucağı görünməyən səhra, yarım səhra, boz çəmən çöllər. Payız özgəlişi ilə Şirvan Milli Parkına təkcə soyuqluq gətirməyib, həm də rəngarəng çalarlar gətirib. Bir tərəfdə qurumuş və yeni boy atmış ətirli yovşanlar, qaralmış qarağanlar, digər tərəfdə isə yenicə çiçək açmış müxtəlif növ bitkilər. Sanki payız bu ərazilərə ilmə-ilmə naxışlar vuraraq xalı toxuyub, rənginə yeni rəng qataraq daha da gözəlləşdirib. Şirvan Milli Parkı yarımsahra lanshaftın komponentlərinin mühafizəsi və qorunması ilə məşhurdur və ə, tək buna ə, ə, əsasən bizim turistik olaraq tanıtdığımız Ceylan aydetidir. Biz ə, Şirvan Milli Parkının ekosistemini qoyuruq. İl ərzində Şirvan Milli Parkının Qızılqaz gölündə 230 növdən çox quş qeydiyyatı alır. Və indi hal-hazırda milli parkı da ə, bu mövsüma uyğun müxtəlif quşlar müşahidə olunur və bu da gələn turistlərin çox marağını e, maraq göstərir ki, əsasən də bu bird watchinglərdir ki, il ərzində payız qış mövsümündə e, çox sayda milli parka gəlir və bunların içində həm yerli bird watchinglər olur, həm də əsasən də xarici bird watchinglər olur. Milli parkımız müşahidə etdiyiniz kimi deyə olarkı, ki, e, 40-50% qamışla ibarətdir Qızılqaz gölü, amma açıq su tutar ərazilərdə, yəni bizim e, tanıdımlığısı və bu Qızılqaz gölünün adı ondan götürülən qızılqızıl e, qazlardır ki, hansı ki Azərbaycan qırmızı kitabına daxil olunub və il ərzində milli parkda da müşahidə olunur. Parkın daimi sakinləri turacı Ürək baxışlı ceyranları heç unutmaq olar. Payızın gəlişi təbiətin bu incisini də fəallaşdırıb, indi sürü halında gəzirlər. Ceyranları aydın daha yaxından izləmək üçün su axarlarının yaxınlığında izlə müşahidə otaqları da tikilir. Turistlərin məmnun qalması və təbiətin yaratdığı bu füsünkar gözəlliklərdən yararlanması üçün milli parkda ekoturizm mərkəzi də yaradılıb. Könül Kazımova, Səmli Şahlaroğlu bu gün informasiya proqramı üçün.